Almanya Azərbaycan və Ermənistanı davamlı və ədalətli sülh üçün səylərini davam etdirməyə çağırır. Bu barədə Almaniyanın ölkəmizdəki səfiri Ralf Horneman X sosial şəbəkəsində yazıb. Azərbaycan və Ermənistan sərhədində ilk sərhəd nişanlarının quraşdırılması sülh yolunda daha bir addımdır. Biz hər iki tərəfi bunu dayanıqlı və ədalətli sülhə çevirməyə davam etməyə çağırırıq deyə paylaşımda bildirilir.